8 yerdə işləmişəm. 9 nömrəli JK-də süpürgəçilərin brigadiri işləmişəm. Banlısada Cavanzadada işləmişəm. Özüm bax 4 dənə uşağı saxlamışam, 5 dənə uşağı saxlamışam ki, mənə dayaq olar. Köməyim yoxdu, vəziyyətim ağırdı, 5 manata, 10 manata qanımı satırdım ki, uşaqlarımı saxlayım, uşaqlarımı böyüdüm. onda yola salmışam əskərliyə. 2013-də də meydi gəlibdi. Deyiblər ki, xəstədir, nə bilim, ciyarları xəstədir. Mənim də gücüm çatmır. Mənə o vaxtı 2013-cü ildə mənə 10.000 pul verdilər ki, şəhidlik də vermədilər. Dedilər ki, qoca ciyarları ağzından gəlibdi. Bilmirəm. Vallahi mən də bilmirəm. Məndə də başım çıxmır. İcraiyə getmişəm, deyir getginən oğlanların adına evi keçirtginən, sonra biz səni 3 ota götürək. Mən 20 kvadrat evi xəstə uşaqların adına köçürdüm, sonra qalım küçədə, Seronu küçə deyəm mən. 2 ailə, 18 başı ailə, mən küçə deyəm. Mən nətər eləyim, mən necə eləyim? Neçə dənə İlhama məktub yazmışam prezident aparatına, Mehribana məktub yazmışam, heç nə mənə atvet gəlməyib, heç yerdən də mənə kömək olmayıb.